Ələli olan şəxslərlə bağlı dövlət təminatları. Dövlət əlillik əlamətinə görə hər hansı ayrıseçkiliyə yol vermədən ələli olan şəxslərə cəmiyyət həyatının bütün sahələrində iştirak etmək üçün digər şəxslərlə bərabər imkanlar, öz fərdi qabiliyyətlərinə və maraqlarına uyğun həyat sürməsi üçün lazımi şərait yaradılmasına, əlilliyə səbəb olan risklərin aradan qaldırılmasına və ya azaldılmasına, əlilliyə olan şəxslərin reabilitasiyasına və hər tərəfli inkişafına təminat verir. Dövlət Əlillə olan şəxslərin təhsil alması və peşə hazırlığına keçməsi üçün lazımi şərait yaradılmasına, o cümlədən ünsiyyət formalarından ifadənin mənzərlənməsinə və əlillə olan şəxslərin tərsilinin təhsil haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq onlar üçün uyğun dildə və üsullarla həyata keçirilməsinə təminat verir. Dövlət əlillə olan şəxslərin işkəncələrə və digər qaddar, qeyr-insanı və ya ləyaqəti alçadan rəftar və cəzalara məruz qalmamasına, onların yaşayış yerində və yaşayış yerindən kənarda istismarın, zorakılığın Təcrübə bütün formalarla müdafiəsinə, şəxsi həyatın toxunulmazlığına təminat verir. Əlliyə olan şəxslərin hüquq və qanuni mənafelərinin inzibati qaydada və məhkəmə qaydasında müdafiə etmək hüququ vardır. Dövlət əlliyə olan şəxslərin qeyri-hökumət təşkilatlarına bu qanunla mənedilmiş hüquqlarını həyata keçirmək üçün şərait yaratmasına təminat verir. Ünvanlı dövlət sosial yardımı ilə bağlı sənədlər Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2016-cı il 5 fevral tarixli 37 nömrəli qərarı ilə təsdiq olunmuş Ünvanlı dövlət sosial yardımının alınması üçün müraciət edilməsi, onun təyin olunması, verilməsi və verilməsindən imtina edilməsi qaydaları ilə müəyyənləşdirilib. Bu sənədləri hardan və necə almaq olar? Həmin qaydalara əsasən ailəni təmsil edən yetkinlik yaşına çatmış və əmək qabiliyyətli şəxs ailə tərkibi haqqında rəy almaqmalıdır. Burada əmək qabiliyyətli dedikdə şəxsin işləmək üçün fiziki imkanının olması və əqli inkişafının olması nəzərdə tutulur. Bu araşığı yaşayış yeri üzrə rayon şəhər icra hakiməti başçısının inzibati ərazi dairəsi, sahə inzibati ərazi dairəsi üzrə nümayəndəliklərindən almalısınız. Daha sonra həmin ailə tərkibi haqqında araşdır notarisa yaxınlaşsınız. Asan xidmətə də yaxınlaşıb notarisə müraciət etdiyinizdə e deyə bilərsiniz. Orada ərizə yazacaqsınız və bu həmin ərizə notari ust orqan tərəfindən təsdiq ediləcək. Ailə tərkibi haqqında araş əsasında notariya orqan tərəfindən təsdiq edilmiş ərizə ilə yardımın alınması üçün müraciət edə bilər. Deməli sizə lazım olacaq sənədlər əvvəla 1-ci ailə tərkibi haqqında araş, 2-ci notariya notariya orqan tərəfindən təsdiq edilmiş ərizədir. Bunlara qədər olaraq təmsilçi elektron formada müraciətin qeydə alınması məqsədi ilə elektron hökumət və ya nazirliyin e-tre sosial internet portallarına yerləşdirilmiş ünvanlı sosial yardımla bağlı müraciətin edilməsi elektron xidmətindən istifadə etməklə ərzə bəyannaməni dolduraraq ünvanlı yardım yəni VEMTAS alt sisteminə göndərir. Yuxarıda söz e, sözgedən qaydalara uyğun olaraq sosial yardımın alınması ilə bağlı edilmiş müraciətlər VEMTAS tərəfindən araşdırılır. Yardımın təyin olunması və ya təyin olunmasından imtina edilməsi barədə müvafiq qərar çıxarılır. Sosial yardımın təyin olunması barədə qərar çıxarıldığı hallarda yardımın məbləği və təyin edilmə müddəti, təyin olunmasından imtina edilməsi barədə qərar çıxarıldığı hallarda isə imtinanın səbəbləri göstərməklə bu barədə VEMT tərəfindən qeydlərin 3.8-ci bəndinə əsasən ərzə bəyannamədə qeyd edilmiş əks əlaqə vasitəsinə məlumat göndərilir. Ailənizdə ünvanlı dövlət sosial yardımının təyin edilməsi hüququna baxılması üçün elektron qaydada www.social.gov.az və ya www.etragov.az internet portallar vasitəsilə müraciət edə bilərsiniz. Əgər müraciət zamanı hər hansı çətinliklər olarsa, müvafiq qaynar xəttə, yəni əmək və əhalinin sosial müdafiəsin nazirliyinin qaynar xəttinə 142-yə müraciət edə bilərsiniz. 2023-cü ilin dövlət büdcəsinə yenidən baxılacaq. Baş nazir Ələsədovun rəhbərliyi ilə keçirilən iqtisadi şura iclasında bununla bağlı tapşırıqlar verilib. Məsələyə münasibət bildirən millət vəkili Naqib Həmzəyev xəbər ertəsində deyib ki, dövlət büdcəsinə yenidən baxılması xüsusilə sosial sahələrə müsbət təsir edəcək. Onun sözlərinə görə vətəndaşlar da büdcəyə edilmiş dəyişiklikləri hiss edəcəklər. İqtisadçı ekspert Rəşad Təsənov isə vurğulayır ki, Büdcəyə yenidən baxılması gözlənilən idi. İqtisadçı qeyd edir ki, dövlət büdcəsindən yenidən baxılarkən ilk növbədə sosial müavinət, təqaüd məsələlərində gəlirlərin yenidən dəyərləndirilməsinə ehtiyac var. Ekspert deyir ki, məşğulluq tədbirlərinin planlanması və effektivliyinin artırılması məqsədi ilə də əlavə vəsaitlər nəzərdə tutula bilər. Sosial müavinətlərlə pensiyaların artımı barəsində bir sıra deputatlar danışsa da, bu artım fərqli olur. Bu sözləri yeni sabah.az açıqlamasında iqtisadçı ekspert Xalid Kərlimli deyib. O, yaxın perspektivdə sosial müavinətlərə yanaşı minimum əmək haqqı və pensiyalarda gözlənilən artımlardan söz açıb. Xatırladaq ki, Milli Məclisin deputatı Naqib Həmzəyevin sözlərinə görə vətəndaşlar büdcəyə edilmiş dəyişiklikləri müsbət şəkildə sənincəklər. Öz növbəsində Xalid Kərlimli söyləyib ki, biz ötən ildə bu artımı müşahidə etdik. Üçüncü martlıq gələn ilin dövlət büdcəsində nəzərdə tutulur. İl ərzində biz danışırıq, müzakirə edirik, gözənlənən faizlər haqqında məlumat veririk, amma artımlar və hər zaman qərar ilin əvvəlində olur. Yəni həm minimum əmək haqqı, həm pensiyaların indeksasiyası, həm sosial məmurlətlərin artırılması, həm də eyni zamanda pensiya qapdalı ilin əvvəlində olur. Mütəxəssis xatırladıb ki, hazırda 2023-cü ilin büdcəsi var. Ölkə prezidenti də bildirmişdi ki, 3 milyard manat büdcəni artıracaq. Amma eyni zamanda da dövlət başçısının bu çıxışından sonra biz onu gördük ki, bu vəsait əsasən Şərqi Zəngəzurun və Qarabağın bərpasına gedəcək. Habelə milli təhlükəsizlik xəstələri, ordunun gücləndirilməsi və digər istiqamətlərdə buraya daxil ediləcək. Digər istiqamətlər barəsində dəqiqləşdirmə aparılmadığı üçün biz bu artımın hansı sahəyə olacağını söyləyə bilmirik. İqtisadçının fikrincə bu gün ölkədə növbəti büdcə ilinə start verilib. Ola bilsin ki, Naqib Həmzə, bu məsələni dəqiqləşdirməyib ki, büdcə yenilikləri nə zaman gəlib və bu il pensiyalar artacaq ya yox. Güman edirəm ki, artımlar olacaq, amma bu olsa belə 2024-cü ilin 1-ci rübindən qüvvəyə minəcək. Çünki minimum əmək haqqı, yaşayış minimumu və sosial müavinətlər yenə dəyişilib. Ekspert hesab edir ki, ilin ortasında bu dəyişikliklər getməyəcək. Bunu da ötən illərin praktikasına əsaslandırıram. Çünki Azərbaycan hökuməti ilin ortasında bu cür dəyişikliklərə getmir. Yalnız ilin sonunda, növbəti ilin büdcə müzakirəsində bu qərarlar qəbul edilir. Ona görə də göyünə təcrübəyə əsasən, onu deyə bilərəm ki, bu artımlar yalnız növbəti il üçün qüvvəyə minə bilər. Faizlərə gəldikdə isə ən əlbəttə olaraq son illərin vəziyyətinə baxanda görürük ki, hökumət bu cür qərarlar verəndə ölkədə inflyasiyanın səviyyəsini əsas götürür. Həm də ki, inflyasiyanın özü belə indeksasiya üçün bir əsasdır. Məsələn, pensiya kapitalının indeksasiyası inflyasiya səviyyəsinə əsaslanır. Yaşlıq pensiyalarının özünün indeksasiyası orta aylıq əmək haqqının artım faizinə əsaslanır. Hansı ki, bunların hamısı qanunla tənzimlənir. Yaşayış minimumu ilə ehtiyac meyarı isə ilin axırındakı konkret hesablamalarla müəyyənləşdirilir. Ona görə də bu artımlar əsasən ölkədəki inflyasiya səviyyəsindən asılı olacaq. İndiki rəqəmlərə baxanda isə 10-15 faiz rəqəmlərlə qarşılaşlıqdır deyə əlavə edib. Lakin Millət Vəkilinin bu baradakı çıxışlarını ümumiyyətlə hesab edirəm. Prezidentin çıxışında da büdcə artımının Əsasən Şərqi Zəngəzur və Qarabağın investisiya siyasəti üçün xərclənəcəyi fikrini əsas götürürəm. Məncə bu artımlar da növbəti il olacaq. Amma bir çox sahələr də oldu ki, minimum əmək haqqı olsa da onlarda artım olmadı. Onlar büdcənin reviziyası zamanı nəzərdən keçirilə bilər. Buna baxmayaraq bu il erzində pensiyaların, minimum əmək haqqının və sosial müavinətlərin artılacağını gözləmirəm. Bu olsa da gələnlə olacaq, indi yox. Fikirlərini tamamlayıb Əmək müdənçi sayəsində nöqsanlara 14 uyğunluq auditi nəzər salınıb. Ölçə.az pravda.az səhifəsində də xəbər verilir ki, bu barədə Milli Məclisin ötən gün keçirilən iclasında müzakirəyə çıxarılan Hesablama Palatasının 2022-ci ildə fəaliyyəti haqqında hesabatda qeyd edildi. Bildirilir ki, hesabat ilində aparılmış uyğunluq auditləri ilə əməyin ödənilməz sayəsində yol verilmiş xarakterik nöqsanlara dövlət qulluqçusu olmayan əməkdaşlara dövlət qulluğunun İnzibati vəzifələri üzrə əməyin ödənişi səiasasından nöqsanlara 14 uyğunluq adətində rast gəlinib. Hesabat dilində aparılmış uyğunluq auditləri ilə əməyin ödəlməsi səiasasında yol verilmiş xarakterik nöqsanlara dövlət qulluqçusu olmayan əməkdaşlara dövlət qulluğunun inzibati vəzifələri üzrə nəzərdə tutulan əlavələrin, mükafatların və müavinətlərin verilməsini Əmək müqaviləsinin qüvvəyə minmədikləri tarixlərdə və davamiyyəti olmayan əməkdaşlara əməyin ödənilməsinə, müvafiq təhsil və ixtisas tələb edilən sahələrə digər ixtisasa malik və müvafiq təhsili olmayan şəxslərin cəlb edilməsini, əməyin ödənişi üzrə hesablanmış məbləğlərin şişirdilməsini, əmək haqqı kartlarına əməyin ödənişi üzrə hesablanmış məbləğdan daha çox vəsaitin köçürülməsini, vəsfillərin həvalə edilməsi ilə bağlı tələblərə riayət edilməməsini, məzuniyyət haqqının düzgün hesablanmamasını və s. aid etmək olar. Əhalinin gəlirləri 15 faizdən çox artdı. Xəzər Xəbər xəbər verir ki, bu Dövlət Statistika Komitəsinin hesabatında yer aldı. Bildirilir ki, 2023-cü ilin yanvar-mart aylarında ölkə ailəsinin nominal gəlirləri əvvəlki ilin eyni dövrü ilə müqayisədə 15,2 faiz artdı. Bəs bu göstərici inflyasiya faizlərinə də uyğundurmu? İqtisadçı Təhril Bəyliəvin sözlərinə görə ölkədə rəsmi inflyasiya hazırda 13,8 faizdir. Bu da o deməkdir ki, əhalilərin əhalinin gəliri 1.4% artdı. İqtisadi bildirir ki, əhali gəlirinin daha çox hissəsini əsasən qidağa xərcləyir. Ərzaq məhsullarındakı bahalışma isə 20% yaxındır. Doğrul Vəliyev inflyasiyanı kompensasiya etmək üçün müxtəlif alternativlərin olduğunu deyir. Onun fikrincə, rüsum, vergi və subsidiyalarla bağlı məsələlərə yenə baxıla bilər. Qeyd etdik ki, bu ilin ilk 2 ay ərzində Azərbaycana idxal olunan məhsulların qiyməti ötən ilin eyni dövrü ilə müqayisədə 21% artıb.